Danışın görüm nə pok qaynatmışsınız mənim ərazimdə. Ay. Sən səysən. Sənin niyə xəbərin yoxdur ki, sən niyə burada gətirib mənim qabağımda 30 duruflar burada? Rəis deyirəm, bəlkə özümüzdən aşaq. Siz çıxın çöllə. Gəlin olsa da məni narahat eləməyin. Mənə baxın, bazar günü axşamıdır. Özüm də rəisin oğlunun kiçik toyundan gəldim. Nə adam kimi yemək yiyə bilmişəm, nə mıxlayə bilmişəm. Ara yerdə də barmaq bodəllülüşə görə 5 smart pulun olmayan vaxtı tərrənmişəm. İndi təzəcə gəlib oturmuşdum ki, çaxırdan zaddan vırım, simeni belə yola verim. Zəng gelib dedilər ki, 2 dənə parazit toyda poxa-poxa qatıb. İndi siz dədə özün görü, adam kimi mənə danışın görüm nə məsələ olub. Nə özüzü yorun, nə də mənə onsu da qanım qara da Allahın olsun, bax. Rəis, valla, mənim belə yadımda deyir. Bəyin sağ dişiydim, gələn gedəndən də 50-50 vura-vura. Ağır da işinə yadımda qalmayıb. Heç bu manası da nə vurmuşam yadımda deyil. Qoy özüdən açsın da oğlanlığına. Rəis, nə baş vardım? Həmşək kimi toydu, çağırmışlar məclisə aparıb. 5-10 mat qazanım da, nə? Ağzımda mahnı oxuyurdum. Çöntüm bizim sindizatı ikiqə deyim ki, çox fısok vermişsən, xodunu al biraz. Eləcə bu momentdə dünbəyim üstündən bir dənə elə təpik güpuldatdılar ki, Allah, gözlərimdən kəsəyən poxu döküldü. Elə durdum ayağa ki, səni böyrəyimi çıxardım, gözünə soxacam indi deyim. Bir balaca girişmək istəyirdim ki, bizi tufardılar, mənim də qolumu qayırdılar. Bu momentdə də kimsə bizi sizə suka... Sizə xəbər eləyib, gül kimi axşamınızı pozmaq niyyəti ilə əməkdaşlarınıza yığıblar. Ayağın belə uzun çıxıb sən, nə gedə? Nə vurmuşsan, nə manısın? Rəis, canım üçün elə də yadımda deyil. Amma nəsə fonda bir ana bacı manısı geyirdi. Nə mahnı deyir ha bu? Rəis, nə yalan deyim? Hara Fradimey söhbəti? Onsuz da toy zapslərinə baxanda bilinəcək dənə söhbət. Lut sözüm indən deyim, razılığa gələ. Bilirsiniz nə var? Gəlin hərəyə bunu 500 eləyin. Bilirsiniz də, mən özüm də təhdə eləm burada. Tembol əməkdaşların hamısının qanları qara məclisdən çıxıb gəliblər siməyinə. İndi siz də bunu bir paşqa eləyin. Hələyə bu gözəl çaxırdan bir rumka vıraq. Hə? Bu gözəl gecəni yuyaqdın, hə? Qarışdırmayım da. Ya bununla razılaşıb çıxıb gedirsiniz işinizin dalıca, ya da 15 tutqanı kişi kimi çəkib çıxırsınız. Nə var ki burada? Amma belə də ki, bir əvvəlcə danışın görün, nə olub bu toyxanada, nə məsələ? Deməli, toyda Nipanyatlı qaqanın biri mənə yaxınlaşıb dedi ki... Nipanyatlı qaqa eyyət? Gələ bu göy, qoy ziban. Mənim üçün bir dən oradan külübının qız başına manusunu oxu. Rəisində rən bir işi var, danı. Mən də atqaz eləyənmədim, başladım oxumağa. Belə bir kuplet oxuyub, nəqarətə keçirdim ki, gördüm zaman əzə nidavolni, baxırıyım ha. Mən də çönüb sindizat ilişkə... Tezbazar barmağımla mahnı yavaş-yavaş boğmağımı işarə eləyən momentdə qağa mən onda tutuzdurdu da ama. Həh, karoç idisə 200-ün də poxu vardı, nə bu söhbətdə? Reis, valla bu gündə toyun pulunu heç götürəmədim. Bundan əvvəlki günlərdə də elə 3-4 dənə toy yola verənmişəm ancaq. Qabaqdan da məhərlənmiş gəlirdən, Manas adamın qara günləri başlayır. Gəl sənə hərəyə 300 manat verib bağlayaq ey söhbəti. Pah, aya, mələlərsiniz siz mənlə. 600 manat elə incə bu işdim çaxırın qiyməti də, ayıb dəl sizə. Reis, orada da ərəb ölməyib, qan düşməyib. Çox hələ bir seriozlu bir şey də olmayıb ki. İndi qaqam dəm olub, mən də biraz xam olmuşam da nə? Və heç bir şey. İndi nə tər eləyət deyirsiniz? Götürün bu telefonu, zəng eləsəm, rahat 15 dəqiqə içərdəsiniz. Orada da bilirsiniz də nələr var, kimlər var, bir də ki nə var. Bir də ki, qıqım, mən xoşlamıram, valla mənim kimsə süzəndə əlimi dala qaytarsın, belə tünt xasiyyətim var özümə görə. Rəis, ayıb olar, valla, durub sizlə burada indi əlinizə də dala qaytarmaq bizə yaraşan hərəkət olmaz, valla. Əba belə, xoşum gəldi indi sizdən. Oya, gələs görüm, oya bunların əllərini. Gecəyi yaxşı qutardıq, Veys babanı görə haqqı.